Meşələrdəyik, bax ormanlarda. Yəni belə göstərin. Yəni pikniğə gəlmişik düz deməli. Yaxınaca. Bax bura. Meşə həqiqətən də sərvətlərlə doludur. Yəni bax fındıq yığmışam. Bəli, xeyirə. Sonra on dalıca qoz. Bax sənə bax. Bax qavağıma çıxıbdı. Qoz yığıram ki. Yəni əzgil var. Zoğal var, qoz var, fındıq var. İnşallah arasında olanlara qismət. Bir tane qozu sındırın, baxın. Bizə dəqiq. O da qozudur, əziz izləyicilər düşür. Nəsə, sındıramadım, qıramadım. Allah şimdi bir yaşlı psikiməsin. Qovşda qoz, fındıq, nəmzoğal, əzgir. Sonra axtarırıq. Yəni qozlar var, tozlu qabıqdan çıxmıyor. Baxalım.